Vaşinqtonda səfərdə olan Azərbaycanın Mədəniyyət Naziri Anar Kərimov mayın 3-də Amerika Birləşmiş Ştatları Dövlət Katibinin köməkçisi Satterfield'la Dövlət Departamentində keçirilən görüşü barədə Real TV-yə açıqlama verdi. Deməli, Dövlət Departamentində olan görüşdə Azərbaycanın mədəni siyasəti haqqında danışdıq. Qarabağda, azad olmuş Qarabağdakı olan fəaliyyətimiz haqqında Amerikadakı tərəfdaşıma məlumat verdiyim, layihələrimiz haqqında məlumat verdiyim. Deməli, təbii ki, bu sahədə olan çətinliklər, bu minalar məsələsi, dağıdılmış abidələrin bərpası məsələsində müzakirə etdik. Çox produktiv, mən deyərdim, səmərəli görüşümüz oldu. Sevindirici haldır ki, deməli, Amerika tərəfi həm minaların təmizlənmə məsələsində Azərbaycan dövlətinə dəstək göstərməyə hazırdırlar. Bu dövlət departamenti səviyyəsində bəyan edilmiş bir dəstəkdir və eyni zamanda da işğaldan azad demiş ərazilərdə mədəni irsimizin bərpa edilməsi. Yəni bu iki məsələdə də dövlət departamenti, yəni ümumiyyətlə ABŞ hökuməti Azərbaycanın yanındadır və bizi çox sevindirir ki, artıq ABŞ dövləti də bu yeni reallığı başa düşərək Azərbaycanın bu bərpa və quruculuq işlərində, Qarabağda bərpa və quruculuq işlərinə dəstəkləyir və eyni zamanda Azərbaycanın bu bölgədə sülhün, sabitliyin, davamlı inkişafın gətirilməsinin niyyətində olduğunu anlayır. Qeyd eləyək ki, Qarabağda ermənilər tərəfindən dağıdılmış mədəni irsi tarixi abidələr haqqında Vaşinqtonda keçirilən müxtəlif rəsmi görüşlərdə rəsmi şəxslər məlumatlandırılıb və bu istiqamətdə fikir mübadiləsi aparılıb.